Elimdə çoxdan sübut olunub ki, qan qrupu ilə insan sağlamlığı arasında müəyyən əlaqə var. Bir sıra elmi araşdırmalar sübut edib ki, birinci qan qrupu olan insanlarda mədə-bağırsaq sistemi xəstəliklərinə digər qruplarla müqayisədə daha tez-tez təsadüf edilir. Digər tərəfdən, birinci qan qrupu olanlarda ürək-damar sistemi xəstəlikləri, damarlarda tromboların əmələ gəlməsi və infarktın riski digər qruplarla müqayisədə daha azdır. Ürək-damar sistemi xəstəlikləri ölüm səbəblər arasında bütün dünyada birinci yer tutur. Bu səbəbdən daha möhkəm ürək-damar sistemi ilə seçilən birinci qan qrupu nümayəndələri adətən daha çox yaşayır və onların arasında uzun ömürlərin sayı daha çoxdur. İkinci qan qrupu olanlarda ateroskleroz xəstəliyi, süd vəzi və ağciyər xərçəngi riski daha çoxdur. Bu qan qrupu olan insanlarda həmçinin qanın laxtalanma sistemi ilə bağlı olan xəstəliklərinə də tez-tez təsadüf edilir. Üçüncü qan qrupu olan insanlar digər qan qrupları ilə müqayisədə urogenital infeksiyalara daha çox meyillidir. Amerika Nevrologiya Akademiyası jurnalında dərc olunmuş məqalədə qeyd olunur ki, dördüncü qan qrupu olan insanlarda demensiya, beynin degenerativ xəstəlikləri, yaddaş və təfəkkür zəifləməsi kimi pozulmalara daha tez-tez təsadüf edilir.